Salam əziz izləyicilər, sizə növbəti bir qəhrəmanımı təqdim eləmək istəyirəm. Hansı qəhrəmandır? Bu qəhrəman 4 il həbsxana həyatı yaşayıb və həbsxana həyatı yaşayan zaman bunun dostları Azərbaycandan Rusiyaya gedərək bunu türmədən qaçırdıblar. Və türmədən qaçırdıqdan sonra bizim qəhrəmanımız Azərbaycana gəlib və Qarabağ döyüşlərində könüllü olaraq iştirak edib. Növbəti qəhrəmanımızın həyat hekayəsini buyurub izləyə bilərsiniz. Siz neçənci illərdə Qarabağ döyüşlərində iştirak eləmişsiniz? Mənim Qarabağ döyüşlərində elə demək olar ki, o belə el dinləsi tüfüzə davasından. 89-da dostum var Ədalət. Feriyad Asimin balada qardaşdı. Elə həm də bizim komandir batalyon olubdu belə uzun müddət. O deməli o oldu, əmim oğluydu. Bir dənə evlatın dostum var Məharət. Bunlar üçü gəlmişdi Xabarovskaya, mən orada şeydəydim. Nədir bu? Komendaturada da o vaxt keçdiyi vaxtı. Bunlar məni oradan oğurladılar, qaçırdılar. Qaçırdılar 89-da. Komendaturanın rəisi qoymurdu, bıraxmırdı məni. Ki, yoxum, onu bıraxamamərəm, onu geçsə gəlməyəcək, bilirdi. Bu nəsə rüşvətlə, zatla biz hər bunu allatdıq. Allatdıq elədi, arvadına getdi, uşaqlar rüşvət verdilər. Arvadım onun başını yedi. Ki bırak geçsin de, gidecek yere 10 gün bırak geçsin. O da arvadın sözünden çıkan mı rahat ustalar? 10 günlük bu şey mavi bir tane şey verdi. Atpusuna verdi. El o da beseledim ha. Ki lijbe oradan çıkın de. Öyle uğradılar ben oradan. Ben çıkandan sonra uşaqlar deyir ki şey başa düşmüştüler deyir. Ki haradasa bir 5-6 saatdan sonradan başa düşmüşlər, sənin damında deyir, aeroporta getdilər deyir, Xabarovskada. Amma biz çıxmışdıq, biz hazırda bileti də götürmüşdük. Üçü, mənim damımda ağdama şey gəlirdi, rozq gəlirdi, axtarış. Rusiyadan. Hə, oradan ki, bunu tutun göndərin. Orada da biz Usaskov ilə danışmışdıq, adımı saldırmışdım şeyə. Nədir o, tüpürkülyozunu vərəm dispanserinə saldırmışdım. O da yazıb göndərirdi ki, bu şeydədir, tüpürkülyozudur, şey tutubdu, vərəm tutubdu. Gələ bilmir, balinsaradır. Elə ayda bir dəfə gəlirdi. Sonra axırda şey elədilər, yazdılar, oradan göndərilər ki, bu müharibədədir. Yəni döyüş bölgəsindədir, biz ora girə bilmirik, milisə yazdı. Biz ora girə bilmirik döyüş bölgəsinə. Sonra bir dəfə də yazdılar, göndərilir, axırın səfər yazdılar ki, 91-də. Ki, bəs döyüş zamanı həlak olub qalıb düşmən tərəfdə götürə bilmirik, meyid orada qalıbdır. Onunla da kəsildi, da gəlmədi şey, roz. Siz də həbs həyatı yaşamışsınız. Səbəb nə olub? Mən o vaxtı elə bil ki, ermənilərin malını deyək də bu, mərmisəmişdim. Neçənci ildə? Haradasa 84-də. Sonra axtaranda qaçdım. Haradasa 170 min hesab belə mal idi. O vaxt şeydi, o güllə idi. Elə bir güllə verirlər onu. Daha sonra belə elə düzüb qoşmuşduq ki, yerinə qoymuşduq. Azalmışdı. Amma sonra onu şey olmuşdu da, cinayət olmuşdu ki. Sonra bir il yarımdan sonra tutdular məni. 7 ilik verdilər mənə. 3 ilim burada yatdım. Bir ilində vurset. Gətdilər, oradan gələndən sonra da şeyə, müharibə ilə gəldim, 89-da gətdim. Həbsxana həyatı necədir? Həbsxana həyatı bilirsən, nəsərdir, o da həyatdır da. O da həyatdır, o da... Onun da elə bir ki, öz qanunları var, öz onun yaşayanlar var. Məsələn, o həyatı sevib yaşayanlar da var. O heç kəsə elə bir ki, sığortalanmayıb da həbsxana həyatından. Yəni, hər zaman, hər dəqiqə kiminsə başına gələ bilər. Həbsxana həyatı belə ki, gərək qaydalara, qanunlara, yazılmayan qaydalara, qanunlara riayət eləyəsən. Misal üçün, yazılmayan qanunlar
nə ola bilər, nə idi, nəzərdə tutub deyirsiniz? Məsələn, düzlükdür, təmizlikdir, məsəl üçün o əsas orada rol oynayır ki, gərək sözünə pütöy olasan, sözündə düz olasan, artıq söz danışmayasan, elə sağ kimsə xoş baxırsa elə fikirləşməyəsən ki, bu məndən çəkinirmi, ya nə bilim, əskikdirmi. Orada elə oğlanlar, hamı eyni paltardadır, elə bilirsən elə, hamı eynidir. Yox, orada şəxsiyyətdə olanlar var, mənlikli olanlar var hər cürə. Hamı eyni paltarda olur. Tanıma bilmirsən, tanımırsan, amma oturur o söhbət eləndən sonra, danışandan sonra bir görürsən ki, kim hardan gəlir, kim nə yuvan quşudur. Sizin dövrünüzdə türmədə lotu var idi? Hə, var idi. Kim idi türmənin lotusu, siz yatdınız? Bizim vaxtımızda Vaqif vardı, Qarzu bu deyirdilər Vaqif. O gəlib gedirdi, bizim zonda yox idi, bizim olduğumuz zonda yox idi. Var idi, elə bir ki, Vasif var idi. Gəldilər, ona ad verdilər, o götürmədi. Amma dedilər, abiyavut elədilər ki, o oğru olmayan yerdə oğru kimi sənin sözün qanunlu. Türmədən nə qədər uşaq getdi müharibəyə? Könüllü olaraq. Hə, könüllü nə qədər üzlər getdi. Onların 70-80% qayıtma da qırıldı hamısı. Hərbiçilikdir, kriminaldır, azadlıqdır, hürriyyətdir. Bu insanların genində gəlir. Bir insan ki, qul olmağı bacarmırsa, heç o olmayacaqdır da qul. O öləcək, tuzaq başı onu öldürəcəklər. Onu heç vaxt qul eləməyəcəklər. Əmranlar deyirlər şeydə, Füzulidən Ağcabədin sərhədində, orada şey, Qaradağlıda. Qaradağlı mühasirədə, oranı çıxartmağa gedirdik sanki, Qaradağlının. O vaxtı o Amon idi, Amon uşaqları idi. Dadaş Rızayev gəlmişdi. Sonra Tahir Əliyev idi o vaxt şeydi. Qarabağ üzrə regional bilməm nəyin sədri idi. Tahir Əliyev yekə adam idi. O yalın birini keçdi belə piyada. İkincisin bu qalxa bilmədi. Bunu qoyma. Dedi sən qal burada, getmə sən. 3 nəfər qalxdıq şeylə, BMP ilə. Səfəralı idi, rəhmətli. Milli qəhrəmandı Səfəralı. Masalladan deyil. Səfəralı idi, mən idim. Bir də Tofiq var. O Tofiq şey idi, mexanik, vaditəli idi, sürücü. Verməninin ardası səngərinə bir 30 metr zat qalmış. Anitası yaldı belə, yal. Onlar üstədə də, qəlbədə. Biz bunların böyrü ilə. Aşağı ilə gedir, şey, bu çöndərdi ki, bu BMP-ni. Aşağı ilə bunların arxasına keçək. Qəfildən qrantamiyotla vurdular, vurmaqla da düşdük miniyə. Qalxdı göyə düşdü, yazıq Səfəralı parça-parça oldu, onun altında partladı. Mən də yerdəydim sanki. Mən də arxadan düşdüm, şeyin, BMP-nin arxasına düşdüm ki, bu şeyi sanki bunu prikrivat edim şeylə, avtomatla. Vururdular ki, plamiyotla vururlar. Elə avtomatın üçün belə çöndərməsi, uçdum getdim mən də, yerə düşəndə ayıldım. Havada ölmüşdüm. Yerə düşəndə ayıldım. Belə gördüm ki, nəsə, güllələr başımın üstündən gedir. Bir ani ölüm olmuşdu da mənlə, ani ölüm. Elə bir o ölüm səhnəsini yaşamışam mən. Ölümü də gördük, elə böyük bir şəlalənin içində, belə şəlalə bir interesdir. O elə rəh görmür, tapamıram mən, yaşıl. Elə yaşıl, rəh görəmirəm mən. İşte yerə düşəndə, ayıldım, amma əlimdə bronjilet var. Bir müddət qaldım elə. Arası fevral ayıdadı idi də, fevral idi də, sən yoxsa yanvar idi. Nəsə, elə qaldım. Qaldım, gördüm güllələr, bax belə yalıyır keçir, prosto çıxa bilmirlər şeydən, demirəm mahallidir belə yer, vura bilmirlər də mahallidir. Elə o səngərin oradan atdıqları ancaq gəlir mənim üstümünə keçə bilir də, artıq plamiyot artıq yenmir. Elə biraz balaca yensə, girəcək əyğıma, dadıma, bax belə cırıq-cırıq eləyir. Tərpənmədim bir müddət. Biraz keçdi, nəsə fikirləşirəm özümə ki, deməli, durub qaçdam,
fikirləşirəm ki, məni bunlar 100% vuracaqlar. Bunlar da dayanıblar, atmırlar. Elə bilirlər ki, ölmüşəm. Bunlar məni vuracaqlar. Sonra indi fikirləşirəm, fikir gəlir ki, mən ki, başıma dəyməsin, başımdan vursalar, olsa da öləyəm. Ayağıma vursalar, biraz qaçacağım. Əlimdə də avtomat var. Biraz atışacağım. Bir dənə bədənimə, birdən fikrimə gəldi ki, bədənimdə bronzilet var, bədənimə heç nə olmayacaq. Elə bu fikirlə də risk qudurdum, ayağa qaçdım. Durub qaçmaqla, deməli sən demə, mən belə uzanmamışam yerdə. Arxada bir 2 metrdən sonra şeydir, kanyon, belə uçurumdur. 2 metrdən sonra. Amma torpaqdır da, sarı torpaqdır. İndi durub qaçmaqla bir də görmə, ayağım getdi ağda aşağı. Başımın üstündən güllələrə tərk etdisə, mən ora düşməklə. Düşdüm, sovet vaxtından qalma torpaqda, elə bir ki, müharibədən qabaq qazıqla oranı torpaq taşırmışlar. Dizimə qədər girmişəm şeyə, sarı torpağı, oturdum belə, belimi söykədim, belə qaldım. Belə qaldım, sonra belə yoxladım özümü, gördüm buram qan ifdir, buram istidir. Əlimi belə vurdum, gördüm qandır. Qulaqlarım partlayıb. O mina ki, düşəndə udardan da, o davleniyadan partlayıbdır qulaqlarım, pərdələrim. Nəsə, biraz yerdə qaldım, öz-özümə gülmək tutdum mənim, gülmək gəlir. Sirkələnir də, beyin sirkələnir. Öz-özümə gülmək gəlir, bir də görürüm ki, səs gəlir. Tak, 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 tak. Sən demə, Tofiq aylığı, o da yanmışdı o. Vaditəllər, mexanik, sürücü. Aylığı, görüb ki, Səfəral böyründə cırıq-cırıq olub, partlayıb, darmadan. O şeydir, leytinant idi o. Testaş leytinant idi, leytinant idi. Durub, şeyi çöyürüb belə, rıçağı. Çöyürübdü, bu BMP öz-özünə aşağı yenir. Aşağıda deyim, mahallidir. Öz xodu ilə yenir. Bu tak-tak eləyəndə onu partlayan tərəfidir. O şey dəyir, bu nədir o, tırtıl. Tırtıl dəyir şeyə, üstə o krelə danı bu şeyə. Dəmirə dəyir, tak, tak, səs çıxır. Elə başımı belləyəndə gördüm, oradan şey görürdü, ücü. Bildim ki, düz mən oturdum, üstümə düşəcəkdi. Elə bir Allah taladan gücər, qorxudan da, nə? Nitsər oradan təkandan qalxdımsa ayağa belə. O sarı torpaqdan, dizimə qədər torpağın içindəyəm. Diş çıxdım oradan. Qalxdım özümü, turladım belə qırağa. Qırağa turlamaqla şey gəldi, düşdü, düz oturduğum yerə. BMP. Düşdü düz ora, avuz üstə. Haradasa bir 8 metr, 10 metr var belə qəlbiliyi. Düşdü ora, hələ olar, hə, 7 metr, 6 metr olardı belə qəlbiliyi. Düşdü belə ora, uşaqlar da səndəmə görürlər. Erməni yolları görmür. Yal elədi ki, belə. Erməni onları görə bilmir. Uşaqlar qaz 66 ilə gəlirlər. Komandir idi atamsa orada. Faik var idi. Amma onun komandiri idi, Baxşəliyev rəhmətlik. Nəsə gəldilər, yaxınlaşdılar. Bunlar gələndə mən gülmək tutuqdu. Nəsə görün belə təəccüblə baxırlar. Deyir, biz elə bildik, ölmüşsən sən ücək. Nəsə Səfəralını çıxartdılar, ilərdə Tofiqi də çıxartdılar. Qoydular bizi maşına, Ağdama. Gətdilər nəsə ki, meçədə Səfəralını orada yazdığı rəhmətli elə nə idi? Biz ki, bu boyda partaq olmuşdu, dam olmuşdu. O boyda da mı, bu boyda bir dənə şey yapışdılar, ağır. Ondan sonra biz 10 gün evdə şey qalmışam. Nədir bu? Yatılı vəziyyətdə qalmışam. Heç özümdən xəbərim olmuyor. Sonra özümə gəlmiş, ailəndən sonra yenə gəldi şəhər, hərbistəni, Ağdamda hərbistə var idi. Onu uruslardan aldıq biz. Uruslar qoydular, bizə verdilər də, çıxdılar, getdilər. Könüllü, özünü müdafiə uşaqlı da şəhərin uşaqları belə yığışmışdı, Asim başına yığışmışdı, rəhmətli Fredin, Fred Asim. O şeyə götürdük, Asim qardaşlıydı, qardaşlarıydı, sonra hələ qohum əqrabaydı da nə hamı belə. Qohum əqrabaydı hamısı. Vançası götürdülər, götürdü, elə oturduq orada Vançasla. Vayn, heç nə, hərbidən
hərbidən başımız çıxmır eləmir, heç bir şey bilmirik. Salam əleyküm. Əleyküm salam. Gəl oğlum. Salam əleyküm. Gəl bəri, keçdi bir az, sağ ol. Təxin oradan bir sıxan gətirdi. Sizin döyüş yoldaşınız olub? Hə, hə, döyüş yoldaşı. İndi bu başqa batalyonda olub. Kötəl batalyonu deyirik, hə. Şirin Mirzəyin batalyonunda şey olmuşam, şoförün komandoru olmuşam. Bəhruz deyirsiniz, deyir Bəhruzu da çəkmişsiniz. Bax, Bəhruzdan bir yerdə olmuşuq. Siz də bir yerdə olmuşuq Bəhruzdan? Bəhruzdan bir yerdə olmuşuq. Hə, bunlar seyyid uşaqlardır, hə? Bəhruzdur, məsələn. Hidayət rəhmətlik vardı, oydu, Əfqanistan döyüşçüsü olmuşdu. Ən birinci Şirin Mirzəyevin Azərbaycanda yaranan batalyon bizim batalyon olubdu. Mən onu sübut deyirəm. Azərbaycanda ən birinci sapyor da biz olmuşuq. Biz neçə ilə olmuşuq döyüşdə? Harasa, deyirəm sakin, ateşkəs nə vaxt olubdu? 93-də. 91-in oktyabr ayında mən ateşkəsə orada olmuşam. Bir ara olmamışam, o da 4 ay balinsada yatmışam. Yaralı olmuşam. Yaralı olmuşam, balinsada yatmışam. Ondan da qayıdıb yenə getmişəm. Yenə həmən çastıma, yenə həmən öz vodumu, sapiyon öz vodumu təhvil götürüb ondan hərəkət eləmişəm. Axıra kimi, atışçısı da qədər. Allah haqqı, bax, Allah onun da şimdi hesabını götürür ki, elə olur ki, məsələn, 10 gün padriyat hər gün 10 dənə, 15 dənə, 20 dənə mağazın güllatırdı. Sənə tərəfdir. Hə, şey... Qabaqa döyüş gəyir. Qeyrətdə olanlar idi hamısı. Hamısı ruh, döyüş ruhu var idi. Döyüş ruhu, hamıda döyüş ruhu var idi. Bu, elə o uşaqların qırılmağının səbəbi də çoxu. Bizim o, bax elə o, talpa ilə çom getməyimiz, heç nə bilməməyimiz, döyüşdən başımızın çıxmamağı, elə güllərin üstünə gedirdik. Güllərin üstünə gedir, bax elə, uşaqlar hamısı bax elə, hamısı yaralananlar, ondan sonra ölənlər, hamısı bax elə, elə qırılıblar uşaqlar. Hamısı bax elə, ruh var idi, ruh. O ruh hələ ölmür, ruh yenə qalır, ruh var, bu xalqda var, o xalqın ruhu güclüdür. Bu, qeyrətdə oğlanlar idi hamısı, Erməniyə, torpa, vətən üçün, vətən uğrunda, vətəni qorumaq üçün kim əlinə silah alıbsa, tək erməyinə qarşı yox, hər liboy bir şey, vətəni qor, hamısı qeyrətli insandır. Onun şəxsiyyətindən, mənliyindən, ləyaqətindən, şərəfindən asılı olmayaraq. Qeyrət başqa şeydir, o şərəf, ləyaqət başqa şeydir. Qeyrət vətənlə ölçülür, torpaqla ölçülür. Onu, o uşaqların hamısı qeyrətli uşaqlar. Əlinə kim silah alıb torpağını qoruyursa, vətənin qoruyur, hamı qeyrətlidir. İstəyir qadını, istəyir kişisi. Qeyrət hamısına aiddir. Vətən üçündür. Qeyrət vətənə aid. İkinci də qadınlara ehtiyacı yox deyil. Qadınların heç bir müharibəyə gəlməyə də ehtiyac yox. Torpağa kişinin qanı tökülər. Qadının qanı tökülməz. Torpaq üstündə kişinin qanı tökülər. Döyüş zamanı Erməni tərəfdən kənd almışdınız siz, erməni ərazilərini? Hə, bir-iki dəfə baba, məsəl üçün o Naxçıvanika almışdı, ondan sonra Ağbulaq zat var, o belə kətlərdir, Aran Zəmin, Ağbulaq, erməni kətlərdir. Onlar alınmışdı, Xoramordu tez-tez, Yaqub oranı da açdı zənə döndərmişdi o. Elə orada yuxudan duran elə topu ağzın tuşdurdu, Xoramorda vururdu o. Biz Ağdam tərəfdən alınan kətlər bu olubdu ermənilərdən. Məsələn, nə oldu? Sonra nə oldu? Sonradan, valla, bizi oradan elə bil ki, bizi çıxartdılar oradan. Tapşırıq verildi ki, geri qayda. Siz, hə, elə bil, gəldilər ki, siz çıxın, mən özüm alacağım Qarabağı, biz alacaq. Öz qoşurumdan, mən heç kim etibar eləmirəm. Kim dedi ki onu? Dil sürət. Şeylə, nədir o, səs uzaldanla xalqı hamısının şeyi, kətləri dadı, hamısının boşaltdıdır ki, yaxşı da qoşunu var idi, qəşəkdə qoşunla gəlmişdi. Amma nətər birdən-birə o şeylə, torpaqlar getdi, heylə, başlaşmadıq biz. Siz də onlara arxayın olur? Hə, biz hamı olurdu, çünki o şey idi, sürətlə gələn o qoşun nizami orduydu, nizami orduydu.
Camatı çıxartdılar. Camatı çıxartdılar bax elə. Mirzəyev öldü, rəhmətə getdi. Ondan sonra da Mirzəyevin ordusunu da ləğv elədilər. Təmiz rəsfarı mürəvvət elədilər ki, sürətli dəstəsi gəlib buraları qoruyacaq. Da siz silahınızı qoyun, çıxın gedin. O vaxtı. Xaç cəbhəsinin vaxtı idi. Hamısı silahımızı aldı. Xalq cəbhəsindən də hamısı çıxdı. Hə. Çıxdı, elə ondan da getdi elə. Hər yer elə getdi. Çıxın gedin, sağ Allahın dostu. Sən inanırsan, adam var ki, onun evinin aynı onun Moskviçinin bagajına biraz aynı onun yığdığı yerdə gəlib sürətini dərsəsi onun başının üstünə bir çüngüllə atıb, o aynı onu orada qoyub, maşını da orada qoyub, qaçıb çıxıb getmişdi. Onun maşınını da götürüb getmişdilər, adamı soyurdular sürətini, adamları. Adamı daşıyırdılar kamazlarla, adamın evləri boş qalmışdı, aynı onları yığdılar maşını, aparırdılar. Bax, mən şəxsən gözümün şahidiyəm ona. Allahın da olsun. Ama bu ne bak ya, bunlar geldi bu adamı taşıyıp aparırlar. Kamazlar bir seninle ağırırdı. Talbadar gedirdi, dolu. Yazık cemaat tökülmüştü çöllere. Ahir günü ben size təsəvvür edeyim, elə bir o vaxtı bir kameralar idi, onu çekeydin. Görəydin yolların qırağında. Hə, çəkilənlər var, çəkənlər var. Cemaat bak böyle, öz üçü əl eləyirlər, maşınla keçən əl, biz de aparır, biz de aparır. Bize ne deyir? Cəmat nətər şüqaniyə düşüblərsə, elə hamı evin, eşin, nə var qoyub qaçır. Adam görsün ki, həyatı bu, gedə bilməzdi. Ağdamda 20,000 vuruşan oğlan vardı. Kənarlarından gələn olmuşdu. Çox, Azərbaycan, Azərbaycan hər yerindən Ağdamda çoxlar var. Azərbaycanın hər yerindən Ağdamda vuruşan oğlanlar gəlmişdi. Naxçıvandan belə vardı Ağdamda. Bəs siz necə düşünürsünüz? Bu gün müharibə olsa, Azərbaycan ordusu Qarabağı üstə gəl, Yerevanın neçə sahada, neçə gün alar? Qarabağ, Allah haqqı, mən belə başa düşürəm ki, bizim ordumuz 3 günə azad edilər. Yerevanı demirəm, Yerevan biraz uzun çəkər. Amma Qarabağı 3 günə azad edilər bizim ordumuz. Çünki olanları, bəzi şeyləri birlikdə, ki, bizdə olan... Yox, 3 günə yox, tez edilər. 3 gün. Mələ 24 saat alma olar. 24 saat. Məsələdə, çünki bizdə olan o texnika var, o texnika ilə 24 saat ərzində Qarabağı yerlə geçsən eləmək olar. Yerlə, tamam altın üstünə çövürmək olar. Baş komandanımız sabah desə ki, elə qocalar da döyüşə gedəyək. Valla biz o bəzi işlərdən başımız çıxır da. Elə biz də gedərik, bu dəqiqədə gedərik. Lazım olar gedib, orada mən elə bir ki, döyüşçüyə patron daşıyaram. Heç bir biləm ki, mənim elim obam, məsələn, azad oldu. Gedəm o bulaqların suyundan, o bulaqların başında böyümüşəm mən. Şuşada, Turşuda, Sa bulağında, ondan sonra nə bilim, Damcı bulaqda, Malbəyli bulağında. İşimiz peşəmiz ancaq orada gözümüz açandan böyümək olur. Elə gedək biz də orada, nə bilim, elimiz obamız azad olsun. İnşallah olar. Gedək, olar Allahın köməkləri. Sağ olun.